Salam, Qanuncunun efirində yeni analitik təhlil proqramında xoş gördük. Bu həftə baş verən və ən yadda qalan hadisələrə söz adı verəcək. Hamının nəhəng internet televiziyası kimi tanıdığı APA-nın bağlanmasından həmçinin Rusiya-Azərbaycan prezidentlərinin görüşündən Merkelin Azərbaycana səfərindən danışırıq. Başlayıq ilə Angela Merkeldən. Merkelin Azərbaycana səfəri öncəsi yenicə partiyaya çevrilmiş Real Partiyasının sədri İlqar Məmmədovun azadlığa buraxılmasının şahidi olduq. Bu Merkel ilə bağlı idi, yoxsa ortada başqa məsələlər var. Bunu isə bir qədər təhlil etdikdən sonra biləcək. İndi əsas məsələ Merkelin səfəri sonrası. Qurban bayramı ərəfəsində siyasi məhbusların buraxılması gözlənilirdi ki, bu baş tutmadı. Görünür, ya Merkel bibi bizim ümidlərimizi doğrulacaq qədər güclü bir deyilmiş, ya da biraz daha səbr etməliyik. Elçin qədərli demişkən təsirəcək bir yerimiz yoxdur. İndi məsələnin əsas mahiyyətindən danışmağa lüzum duyuram. İlqar Məmmədovun azadlığa buraxılması hamımız üçün gözlənilməz oldu. İlqar Məmmədov mətbuatdan 2 həftə vaxt istəmişdi ki, 5 ilə 6 ay müddətində geridə buraxdıqlarına nəzər salsın. Hər şeyi yenidən öyrənsin, daha sonra mətbuata geniş müsahibə verəcək. Ancaq bu 2 həftə olduqca az oldu onun üçün. Çünki mətbuat konfransında səsləndirdiyi fikirlər ürəkaçan olmadı. Müzakirələr isə hələ də sosial şəbəkələrdə davam edir. Məsələn, İlqar Məmmədovun Talib Bağırzadə haqqında fikir söyləməyə tələsməməyini bildirməsi. Daha sonra mitinqlər haqqında verilən suallara ilə cavab verdi ki, həmin mitinqlərdə Məmmədovun portretini tutub ona azadlıq tələb edənləri də məyus etdi. Olsun, bəlkə də onun da haqlı tərəfləri var. Bu müzakirələr tam bitsin, İlqar Məmmədovun da qarşıda nələr edəcəyini izləyib yenidən təhlil edərik. Digər siyasi məhbuslar haqqında olan məsələyə gəldikdə isə, Rusiya-Azərbaycan prezidentlərinin görüşü bu görüşdən sonra ekspertlərin verdiyi rəylər və bir ayın içində ikinci görüşün nəzərdə tutulması hansısa proseslərin baş verdiyini çılpaqlığı ilə ortaya qoyur. Dağlıq Qarabağ məsələsində Rusiya ilə Azərbaycan arasında müəyyən problemlərin olduğunu da hamımız bilirik. İlham Əliyev bu dəfə hansı addım atacaq isə olduqca maraqlıdır. Həm də Paşinyan Vladimir Putinlə bu həftə keçirdiyi görüş zamanı Azərbaycana yağdırdığı hədələr ortada qərb faktorunun olmasını da kök altına salır. Ya Paşinyan ikibaşlı oyun oynamağa cəhd edir ki, bu da onun üçün yaxşı nəticələnməyə bilər, ya da Paşinyan onun üçün yazılmış ssenarini yerinə yetirməyə çalışır. Sadəcə ortaya belə bir sual çıxır. APA nəyə görə bağlandı? İndi deyəcəksiniz ki, APA-nın bu məsələyə nə adiyyatı var? Bəli, tam xananın yeridir. APA-nın başlığına nəzər salaq. Orada deyilirdi ki, İlham Əliyev çıxışı zamanı Ermənistanı çökdürəcəyini bildirib. Hər şey bu başlıqdan başladı, elə deyilmi? Qərbin Ermənistan üçün hazırladığı yeni layihə olan Paşinyanın yürütdüyü daxili siyasətə qarışmamaq kimi təklifin irəli sürüldüyü, əvəzində Qarabağ münaqişəsinin tam həll olunmasının sözünün verildiyi bir zamanda nəhəng agentlik sayılan APA-da belə bir yazının getməsi Rusiyanın Azərbaycandakı proseslərə barmaq etməsinə gətirib çıxardı. APA-nın son zamanlar kimin kurasiyasında verilməsi də bu amili ortaya qoyur. APA həqiqətən də bir yazıya görə yox, həmin o xırda görünüb böyük mahiyyət daşıyan başlığa görə bağlandı. İndi isə regionda başlayan proseslərin hansı istiqamətdə cərəyan etməsini başa düşüb təhlil etmək çətinləşir. Ortada iki amil var. Birincisi, Paşinyan oğlunu göndərdikdən sonra İlham Əliyevə verdiyi mesaj, sülh mesajı. İkincisi isə Azərbaycanı güclü zərbə ilə təhdid etməsi. Maraqlıdır. Ermənistan yenidən qərbin nəzarətindən çıxaraq Rusiyanın tabiçiliyinə mi keçir? Bu baş tutarsa Ermənistanda ikinci üsyan qaçılmazdı. Azərbaycanın isə qərblə geniş əməkdaşlıqlar etməsi Azərbaycanda olan rus milli qüvvələrin ölkədəki stabilliyi pozacağına %100 qərar verir. Uzağa getməyə Elmar Vəliyev olayını və işığınızı söndürərək mesajını da unutmayaq.